auditirlər tərəfindən təsəss verilən suallardan biri də qabiliyyət imtahanları ilə bağlıdı ki, qabiliyyət imtahanları yenidən keçiriləcəkmi? Bəli, keçiriləcək. Tarix olaraq ə, isə deyə bilərəm ki, əvvəlkilərin məzunları iyul ayının 1 və 2 tarixlərinə buraxış imtahanını vermişdilər və onların nəticəsi elan olunduqdan sonra qabiliyyət imtahanlarının tarix dəyişikliyi elan olunacaqdır və ə, hələ də onların Bıraqış imtahan nəticəsi, yəni elan olunmayıb, yaxın bir neçə gün ərzində elan olunması nəzərə tutulubdur. Və e, həmin abtrentlərin e, nəticələri elan olunduqdan sonra ekranda görülən e, ixtisaslar üzrə müsabiqə şərtini ödəyən namizədlər qəbilət imtahanını qeydindən keçə bilərlər. Və bir şeyə nəzərə çatdırım ki, yəni subaqla vərərində e, yəni qüsus qəbilət tələbətən ixtisaslar üzrə e, qeydiyyatı iyulun 23-nə qədər e, bitməlidir və bunu nəzərə alaraq deyə bilərəm ki, yəni qəbilət imtahanlarının ə e, tarixi iyulun 23-dən sonra e, çox güman ki, elan olunacaq. Və e, elan olunduqdan sonra həm e, əvçari ilə məzunlar, kimlər ki, qabiliyyət miqdanı qeydən kəsmiblər və yoxsa onlar məqbul, e, qeyriməqbul qiymətlər almışdlar və onlar yenidən başa komissiya üzə qeydən kəsiblər və eyni zamanda e, əvvəlkilər məzunları, yəni müsabiqə şərtini ödəmiş şəxslər e, qabiliyyət miqdanı qeydən kəsiblər. Yenə qeyd edirəm, yəni tarixlər dəqiq bəlli deyil, Dövlət İmtahan Mərkəzi tərəfindən e, elan olunacaqdır və e, bir də nəzərə çatdırım həm burada müsabiqə şərtləri qaydığı toğur məsəl üçün 5-ci ixtisas qrupu üzrə məşqçilik e, və fiziki tərbiyə və çaşqırdakı hazırlıq müəllimliyi e, Bakı üzrə 75-dən az olmayan namizədlər və regionlar üzrə 60-dan az olmayan namizədlər iştirak edə bilər və onlar e, məqbul qiymət almalılar. Yəni e, minimum 6 bal kabrietindən e, toplamalıdılar ki, ixtisasəsində iştirak edə bilsinlər və eyni zamanda digər ixtisaslar üzrə e, müsabiqə şərtləri və məqbul qiymətləri ə qeyd olunmuşdur. Qəbiletim tanıyla bağlı hər hansı sualınız yaransa, şərh bölməsinə qeyd edə bilərsiniz. Sualları cavablandıracağam.